Ukrayna Xerson şəhəri istiqamətində əks hücumlara başlayıb. Cəbhənin digər istiqamətlərində də şiddətli döyüşlər davam edir. Rusiya eyni zamanda Ukraynanı Zaporojye Atom Elektrik Stansiyasına pilotsuz təyyarələrlə hücumda günahlandırıb. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin ekspertlər qrupunun nüvə stansiyasına səfər edəcəyi tarix məlum olub. Xerson şəhəri uğrunda şiddətli döyüşlər gedir. Bu barədə Odessa Vilayət Hərbi Administrasiyasının sədrinin müavini Oleksiy Mastuleviç Telegramda yazıb. Kaxovka qoşunların əməliyyat qrupunun yaydığı məlumatda isə bildirilib ki, Ukrayna ordusu Xerson vilayətində Rusiya işğalçılarının birinci müdafiə xəttini yarıb. Alaylardan biri mövqelərindən geri çəkilib. Rusiya dəstəkli qondarma Donetsk Xalq Respublikasının 109-cu piyada alayı öz mövqelərindən uzaqlaşıb. İşğalçılar tanklardan, aviasiyadan və artilleriyadan ateş açır, yalnız piyada keçidləri qalıb. Rusiya ordusunun Kırım ərazisindən silah və şəxsi heyətinin tədarükü kəsilib. Bu, Ukrayna üçün öz ərazilərini qaytarmaq istiqamətində parlaq şansdır deyə məlumatda qeyd olunub. Ukraynanın ikinci ən böyük şəhəri olan Xarkov yenidən kasetli sursatlarla vurulub. Hadisə nəticəsində şəhərin mərkəzində yerləşən vilayət administrasiyasının binasına və qərargahına ziyan dəyib. Ölənlər barədə hələ ki məlumat verilməyib. Rusiya Müdafiə Nazirliyinin iddiasına görə, Zaporojye nüvə stansiyasına hücum etmək istəyən Ukraynaya məxsus pilotsuz təyyarə vurulub. Nazirliyin sözçüsü Igor Konashenkov hücum nəticəsində ciddi dağıntının olmadığını və radiasiya səviyyəsinin normal olduğunu bildirib. Rusiya ordusu bir gündə Ukrayna hərbi qüvvələrinə məxsus iki Su-25 təyyarəsini məhv edib. Onlardan biri Zaporojye vilayətinin Çervonye Yar qəsəbəsində, digəri Donetskdə vurulub. Avqustun 28-də Ukrayna hərbiçiləri stansiyanın ərazisinə zərbələr endirmək üçün pilotsuz uçuş aparatlarından istifadə ediblər. Amerika istehsalı olan nüvə yanacağı və bərk radioaktiv tullantıların saxlanıldığı binaya yaxınlaşan Ukraynaya məxsus pilotsuz təyyarə atıcı silahlardan atəşə tutularaq vurulub. Zaporojye Atom Elektrik Stansiyasının işçi heyəti onun texniki vəziyyəti və fasiləsiz işləməsinə nəzarəti davam etdirir. Radiasiya vəziyyəti normal olaraq qalır. Radiasiya obstanovka остаётся в норме. Ukraynanın Xarici İşlər Naziri Dmitro Kuleba isə yenidən Rusiyanın Zaporojye Atom Elektrik Stansiyasından çıxarılmasına dair çağırış edib. Stokholm'da danışan Kuleba bildirib ki, elektrik stansiyasında nüvə təhlükəsizliyini təmin etməyin yeganə yolu Rusiya qüvvələrinin ərazidən çıxarılmasıdır. Kuleba deyib ki, Rusiya aktiv döyüş fəaliyyətindədir. Odur ki, bu missiya MAGATE tarixində ən çətin vəzifə olacaq. Rusiyanın Zaporojye Atom Elektrik Stansiyasından çıxmasını tələb etməkdə həmrəy olmalıyıq. Rusiya varlığını qanuniləşdirməyə və orada kök salmağa çalışır. Lakin bu ölkənin orada qalması nüvə və bütövlükdə Avropanın enerji təhlükəsizliyinə ziddir. Bundan başqa Ukraynanın Avropa İttifaqına tam hüquqlu üzvlüyü ilə bağlı növbəti addımların atılması yolunda müəyyən gözləntilərimiz var. Biz üzərimizə düşəni edəcəyik. Ancaq bu, bilirsiniz ki, Avropa İttifaqına inteqrasiya tangoya bənziyir. Bunun üçün iki tərəfli addıma ehtiyac var. Bu arada Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin ekspertlər qrupunun Zaporojye Atom Elektrik Stansiyasını ziyarət edəcəyi tarix açıqlanıb. Məlum olub ki, səfər avqustun 31-də başlayıb sentyabrın 3-ünə qədər davam edəcək. Ekspertlər qrupu stansiyaya dəymiş fiziki zərəri, həmçinin onun işində yarana biləcək problemləri araşdıracaq.